Hər bir salam verirəm əziz abituriyentlər, əziz şagirdlər, xoş gördük sizləri. Bugün sizlərlə çox maraqlı bir video olacaq. Maraqlı və eyni zamanda da önəmli bir video olacaq. Deməli, mən sizlərlə bu günləri indiyə kimi buraxılış imtahanlarında düşmüş sualları işləyəcəm. Yəni, buraxılış imtahanlarında indiyə kimi, hətta blok imtahanında indiyə kimi, məsələn, funksiya və qrafiklərdən hansı suallar düşübsə, həmin sualları bir-bir ekranda görəcəksiniz, kompüterlə işləyəcəm. Bir-bir görəcəksiniz, çalışın birinci videonu saxlayıb özünüz işləyərsiniz sualı, sonra keçib izaha baxarsınız. Əgər bu cür videoların gəlməyini istəyirsinizsə, kanala abunə olub və yazmağı unutmayın. Eyni zamanda yəqin ki, xəbəriniz var da, bizim hər gün işlənən sınaqlar qrupumuzun artıq biri fəaliyyətdədir. Hər gün ora sınaq göndərirəm, mükəmməl sınaqlar. Burada varsa həmin şəxslərdən bir məlumat verər, yazar, görər necədir sınaqlar. Eləcə də ikinci, hər gün işlənən sınaqlar qrupunun ikinci qrupu bu gün açılacaq. Yəni kim hər gün imtahan gününə kimi hər gün sınaqlar işləmək istəyirsə, çox önəmli sınaqlardır. Orada təkcə sınaqlar deyil, eyni zamanda orada başqa kitablardan da suallar göndərəm. Yəni bir növ hazırlıq kimi bir şeydir, amma çox cüzi bir ödənişləndir. Yəni hazırlıq kimidir. Yəni oradakı sualları işləsəz, bir-bir hamısının izahlarını da göndərirəm. Oradakı sualları başa düşsə, siz gedib orada 20-dən yuxarı yazacaqsınız inşallah. Bu nömrəyə yazıb ətraflı məlumat alıb qoşula bilərsiniz. Yəni çox şey qazanacaqsınız. Eləcə də dərs qruplarımız da davam edir. Həm əyani şəkildə, həm də onlayn şəkildə dərs qruplarımız davam edir. Buyurub qoşularaq dərs qruplarımızda da mövzuları bir-bir bizlə işləyə bilərsiniz, həm birinci hissəni, həm ikinci hissəni. Belə, indi isə gəlin keçək bir-bir izahlara, funksiya və qrafiklərdən indiyə kimi düşmüş suallar. Kompüterdə izah edəcəm bir-bir hamısını. Getdik. Başlayaq, əziz şagirdlər. Deməli, burada yazıb ki, qrafiki M-35 nöqtəsindən keçən bu funksiyanın qiymətlər çoxunu tapın. Bax, əziz şagirdlər, burada bu kök 6 funksiya bu -35 nöqtəsindən keçirsə, bu nöqtədən keçdiyinə görə deməli gətirib x-a -y-5 verəndə bunu ödəməlidir. Çünki bu nöqtədən keçir axı. Gətirib y-in yerinə 5 yazıram, x-in də yerinə -3 yazanda -3-ün kvadratı 9, -3-yəmə vuranda -3+10. Həll eləmək üçün hər tərəfi kvadrata qaldıram. 5-in kvadratı 25, 19 çıxı 3-m. Buradan da 3-m-i bu yana atanda 19-dan 25 çıxanda -6. M də bərabər -2. M-i tapandan sonra aparaq yerində yazaq. Yerində yazaq oldu y bərabər kök altında x kvadrat M-in yerinə -2 yazanda -2x+10. Tapdıq. Yəni bu nöqtədən keçdik. İndi qiymətlər çox. Mən sizə bunların axı düsturların, qaydaların hamısını demişəm axı. Gəlin qıraqda bir daha yazıram. Artıq 50-ci dəfə də bəlkə yazıram. Mövzu izahında da yazmışam. Dərsdə də, sınaq qrupunda da, sürət qrupunda da, hər birində bir neçə dəfə yazmışam. Deməli, a 0-dan böyük olanda ax kvadrat plus bx plus c ifadəsində qiymətlər çoxluq. Deməli, əgər a müsbət olarsa, qiymətlər çoxluq yf ilə işarə olunur. A müsbət olarsa olacaq n müsbət sonsuzluq. A mənfi olarsa onda yf olacaq mənfi sonsuzluqdan n-ə kimi. Kökün altı da var burada. Kökün altında isə bu zaman a böyük 0 olanda olacaq bunun yf-i, qiymətlər çoxluğu. Kökün altındadırsa kök n müsbət sonsuzluq. Amma a mənfi olanda isə mənfi sonsuzluq kök n olmayacaq. Çünki mənfi kökün altı mənfi olan məhz 0 kök n olacaq. Bax belə. Yəni, bu bizim misal hansı hala aiddir? Üçüncü hala aiddir də. Kök n müsbət sonsuzluq kökün altındadır. Bu n düsturdə bildiyiniz n diya 4ac-b kvadrat böl 4-ə. Buradakı düsturdə. N də həmin n. İndi burada x kvadratın əmsalına a deyilir, bu 1-dir. X-in əmsalına b deyilir, -2-dir. C də 10-dir. Onda 4ac-40-b kvadrat böl 4-ə. Onda 9 idi. Deməli, kök yf oldu. Kök 9 müsbət sonsuzluq. Yəni, 3 müsbət sonsuzluq. 3 müsbət sonsuzluq. Qutardı C variantı. Bu düsturları bilməlisiniz. Təyin olas. Ümumiyyətlə, dərk eləmək lazımdır ki,
Təyin oblast X-in aldığı qiymətlərdə DF ilə işarə olunur. Və biz cüt dərəcədən kökün altının təyin oblastını tapanda kökün altı hər zaman böyük bərabər 0 olmalıdır. Təbii ki, kök altı məxrəcdə olanda öcə 0 ola bilməz, ciddi böyük 0 götürəcəyiz. X böyük bərabər 9 oldu, 9 müsbət sonuçdur. Yəni kök altı ifadənin təyin oblastını tapanda böyük bərabər 0 götürürüz. Yazıb buradakı funksiyanın təyin oblastından götürülmüş x-lər üçün bu ifadənin qiymətini tapın. Bax, bu yuxarıdakı funksiyanın təyin oblastından götürülmüş x-lər üçün dediyinə görə deməli biz yuxarıdakı funksiyanın təyin oblastını tapmalıyıq. Yenə də cüt dərəcədən kökün 6-dır. Təyin oblastını tapanda kökün 6 nə olmalıdır? Böyük bərabər 0 olmalıdır. Onda bu ifadəni sağa keçirdəndə x² minus 8 x plus 15 kiçik bərabər 0. Çünki sağa keçirdim. Və yaxud da mənfiyə vuranda işarə dəyişdi. Eyni şeydir. Köklər Viet düsturuna görə 3 ilə 5-dir. Çünki 3-ü 5-ə vuranda 15 eləyir. Cəmi də 8. Onda vurğulara ayıranda x minus 3, x minus 5. İnterval çəkəndə 3 ilə 5. Deməli, plus, minus, plus. Nə baş verdi? Deməli, bu oldu 3 ilə 5. Aha. X daxil oldu 3 ilə 5. Deməli, əziz şagirdlər, bunun təyin oblastı 3 ilə 5 oldu. Bizdən də soruşurdu ki, bu ifadə təyin oblastından götürülmüş x-lar üçün bunu həll edin deyirdi. Onda təyin oblastı 3 ilə 5 arasında. Tutaq ki, 3 ilə 5 arasında qiymət 4-dür. Modulları həll edək. X-in yerinə 4 qoysam, yəni 3 ilə 5 aralığından bir qiymət götürdüm. X-in yerinə 4 qoysam, 4-dən 5 sanı mənfi olur. Modulun içərisi mənfidir. Onda moduldan çıxardanda qarşısına mənfi atırıq, yeri dəyişir. Burada x-in yerinə 4 qoyanda bu müsbətdir olduğu kimi çıxır. Burada da 4 çıx 3 müsbətdir olduğu kimi çıxır. Amma misalın qabağında mənfi varsa, minus x plus 3 olur. Onda mənfi x ilə mənfi x, mənfi 2x, bu da müsbət 2x. 5 ilə 3, 7, 2 tam 10 10 tam 7. 5, 3, 8, 10 tam. Yenə də təyin oblast. Ayrı-ayrılıqda hər birinin təyin oblastını tapıb sonra kəsişdirəcəyik. Yəni kökün 6 hər zaman nə olmalıdır? Böyük bərabər 0. Kökün 6 hər zaman böyük bərabər 0. Burada nə oldu? X kiçik bərabər 2, buradan x böyük bərabər 0. 0-dan böyüdü, 2-dən kiçikdir. Deməli 0-la 2 arasındadır. Burada. Mənfi 2, 12 nöqtəsi K/X funksiyasının qrafiki üzərindədir. Bax, özü dili ilə deyir ki, mənfi 2 ilə 12 bunun üzərindədir. Hə, bunun üzərindədirsə, deməli aparıb yerinə yazanda bunu ödəməlidir də. Bunun üzərindədir axı. Y-in yerinə 12 yazırıq. K bölünsün, X-in də yerinə mənfi 2 yazıram. Onda buradan da çarpaz mənfi 2-ni 12-ə vuranda K oldu mənfi 24. Deməli, onda Y nəyə bərabər oldu? K böl X, yəni mənfi 24 bölünsün X. İndi bizdə yadda saxlayın ki, Y ilə Fx deməli. Yəni, Y Fx ilə eyni şeydir. Bizdən də soruşur ki, F3. F3 də o deməkdir ki, X-in yerinə 3 qoy. X-in yerinə 3 qoyanda mənfi 24 böl 3 oldu mənfi 8. Cavab mənfi 8. Burada təyin oblast var. Yenə də təkrarlayıram. Kök 6 ifadənin təyin oblastını tapanda nə olur? Kök 6 ifadənin təyin oblastını tapanda kökün 6 böyük bərabər 0. Amma təbii ki, məxrəcdə olarsa kökün 6 ciddi böyükdür 0 olacaq məxrəcdə olarsa. 1,4x bu yana keçdi, sağa keçdi. Yəni, sağa keçdi, kiçikdir oldu sağ tərəf. Hər tərəfi 10-a vuraq istəyirsiniz. 14x kiçikdir, 7. X də kiçikdir, 7-dən 14-ə böləndə 2 ilə 1. 2 ilə 1-dən kiçikdir, mənfi sonuçluq 2 ilə 1. Başa düşdünüz? Yəni, kökün 6 böyük bərabər 0 olmalıydı, cüt dərəcə olduğuna. Amma təbii ki, məxrəc olduğuna görə böyük. Surətdəki x də hər şey ala bilər də, 0-da, mənfidən, hər şey ala bilər. Orada bir problem yoxdur. Ümumiyyətlə, təyin oblast tapanda kritik məqamlara baxmaq lazımdır. Kritik məqamlar nədir? Kökün 6 heç vaxt mənfi ola bilməz. Məxrəc heç vaxt 0 ola bilməz. Kritik məqamlar bunlardır. Deməli, burada. Bax, qrafika bir dənə fikir ver. Bu, yuxarıdakı funksiyanın qrafiki verilib. Deyir, A nöqtəsinin koordinatlarını tapın. 2020-nin buraxılışında düşün. Deməli, mən sizə demişdim ki, mövzu izahında da. X oxunu kəsdiyi nöqtəyə biz nə deyirik? X oxunu kəsdiyi nöqtəyə biz şey deyirik. Deməli, kök deyirik. Və bu tənliyin köklərini tapanda tənliyi sıfıra bərabərləyirlər də. İndi bu görsünüz bir kəsirdir. Kəsirin sıfır olması üçün surət sıfır olmalıdır. Onda x² bərabər 4, x də bərabərdir, plus minus 2. Yəni, burada mənfi hissədə mənfi 2 də kəsir, müsbət hissədə müsbət 2 də kəsir.
Deməli bunun x-i 2-dirsə, y-i də 0-dır da. Çünki x oxun kəsdiyi nöqtədə y 0 olur. Deməli A nöqtəsinin koordinatları oldu 2, 0. Məsələ bitdi. Yəni x qrafikin x oxunu kəsdiyi nöqtə kök deyilir. Bunu da kökün tapanda 0-a bərabər edim. Tapdım. Mənfi isə burada, müsbət isə burada. Məsələn. Burada bu çox gözəl bir sualdır. Çox qəşəng bir sualdır. Mən mövzu izahında bu moduldur, kökdür. Yəni hamısının qrafik qurulma qaydasını izah eləmişəm, kanalda var. Hamısını izah eləmişəm. Deməli burada bunun qrafikini qoy. Demişdim ki, modulun içərisini sıfıra çevirən qiymət x oxu üzərində təyin olunur. X minus 3, modulu sıfıra çevirən qiymət 3-dür. 5 plus 5, müsbət olanda y-in, yəni yuxarıdakı hissəsi. Bunlar da kəsişdi. Belə. Bu, yəni buradan qollar belə. Bu şəkil. Bu şəkildə. Yəni modulun qrafikdə qollar aşağı. Və bu birisinin qrafiki. Yenə modulun içərisində sıfıra çevirən qiymət 3-dür. Minus 5 bu dəfə isə y-in mənfi 5 aşağıda. Və bunlar təbii ki, kəsişirlərsə bir-birinə bərabər olacaq. Hətta kəsişmə nöqtələrini də tapacaq. Kəsişmə nöqtələrini tapmaq üçün bir-birinə bərabər edəcək. Bunları bir-birinə bərabər edəcək. Kəsişmə nöqtələrini tapmaq üçün. Deməli, 5 gəldi bu yana, mənfi 5 gəldi bu yana, 5 ilə toplandı oldu 10. Bu da bu yana gəlir 2 dənə modul x minus 3. Onda modul x minus 3 bərabərdir 12 bölündə 5. X minus 3 müsbət 5. X minus 3 mənfi 5. Modulu həll edirəm də bir dəfə müsbət. Buradan x bərabər 8, x bərabərdir mənfi 2. Oldu mənfi 2 burada, 8 burada. Yəni bunlar kəsişdiklərinə görə eyni nöqtədir. İndi burada bu kəsişmə nöqtələrinə əmələ gələn qapalı figur bu ABCD figuru olmadı. Bunu da neyəcəyik? 2 dənə üç bucağa ayırıb sahəni tapacaq. Bu bizim hündürlüyümüzdür. Hündürlüyümüzdür. Bax, 5-dən bu koordinat başlanacaq. Bu nöqtə koordinat başlanacaq. 5-dən bura məsafə 5-sə bu da 5-dir. Deməli bu ABC-nin hündürlüyü 5-dir. Oturacağı bəs nədir? Oturacağı da mənfi 2-dən 8-ə qədər məsafə nə oldu? Mənfi 2-dən 8-ə qədər məsafə 10 oldu da. Çünki mənfi 2-dən 0-a qədər bura 2-dir. 0-dan da 8-ə qədər bura 8-dir. Ümumi 10 eləmir AC. 5 hündürlük 5-dir, oturacaq 10-dur. Üç bucağın sahəsini tapanda hündürlüyü vurub oturacağı bölürük ki 25. Eləcə də bu ADC-də də eyni şeydir. Çünki ADC-də də hündürlük buradır. Bu hündürlük həmin bu B-la eynidir. Onda bu 5-dir, vurulsun. Oturacaq AC 10-dur, bölü 2. Onda yenə 25. Onda nə oldu? 25, 25, 50. 50, cavab 50. Qutardı, getdi, cavab 50. Burada, burada. Deməli, funksiyasının qrafikinə əsasən emin ala biləcək. Bax, qrafika baxaraq bunu müəyyənləşdirəcək. Çox maraqlı və asan bir sualdır, çətin deyil. Deməli, əziz şagirdlər, qrafikləri öyrətmişəm də sizə, dərsdə keçmişəm, mövzu izahında vermişəm, sınaqlarda da demişəm. Bu, birinci, üçüncü rüb olduğuna görə, bu nədir? Birinci, üçüncü rübdən keçəndə mən deməmişdim, K müsbət olur. Y oxunu kəsdiyi nöqtəyə deməmişdim, bu B deməkdir. Y oxunu kəsdiyi nöqtə B deməkdir. Bu da nədir? Müsbətdir. Çünki Y oxunu yuxarıda kəsir. Onda yuxarıdakı funksiya X-in əmsalı bizim nəyimiz idi? X-in əmsalı bizim K-mız idi. Bu K-dır. Sərbəst həddimiz də bizim B-miz idi. Deməli, hər ikisi müsbət olmalıdır. Yəni, orada 4M minus B kvadrat plus 12 bu K-sıdır. Nə olmalıdır? Böyük 0. Hər tərəfi mənfiyə vuraram. B nə idi? M deyəm. M kvadrat, hər tərəfi mənfiyə vuranda. Minus 4M, minus 12. İşarə dəyişir mənfiyə vuranda. Vyet düsturuna görə bunun köklərinin biri 6-dır, biri də mənfi 2-dir. Çünki hasil mənfi 12 cəm 4-dür. Bu oldu M minus 6, M plus 2. Həll edəndə oldu mənfi 2 ilə 6. Plus, minus, plus. Bu da oldu mənfi 2 ilə 6. Bu qalsın yerində. Bu birisi tərəfdən B-si də müsbət olmalıdır axı. B-si də bunun 10M minus M kvadrat minus 16-dır. Bu da böyük 0 olmalıdır. Yenə mənfiyə vururam. Mənfiyə vuranda işarə dəyişir. M1 bərabər oldu 2, M2 bərabər oldu 8, hasil 16 cəm 10. Bu da olur M minus 2, M minus 8. İnterval çəkiləndə 2 ilə 8. Plus, minus, plus. Oldu 2 ilə 8, kiçiklərdir. Bunları kəsişdirəcəyik. Yəni, mənfi 2 ilə 6...
2 ilə 8. Kəsişdirdim. Üst-üstə düşən oldu 2-6. Deməli bu 2-6 aralığı oldu cavab. Burada da 3-4-5 deyir ki, M-in ala biləcək qiymətlərinin cəmi. Bu da elədi 12. Cavab 12 oldu. Görürüz, yəni qrafika baxanda 1-3-dən keçir. K-sı müsbət. Y-oxunu kəsdiyi nöqtə B-dir deyənə B-si müsbət. K-nı B-ni götürdüm, böyük 0 elədim, həll elədim, kəsişdirdim. Deyir, təpə nöqtə hardan yerləşir? Təpə nöqtə bilirik ki, təpə nöqtə M-ndir, M. Və M-in düsturu da mənfi B bölü 2A-dır. N-in düsturu da hamımız bilirik ki, 4AC minus B kvadrat bölü 4A-dır. Bax, bunlar hamısı düşmüş suallardır ya. Yəni, illərdə yazılıb burada. Biz demişdik ki, x kvadratın əmsalına A deyirik. X-in əmsalına B deyirik. Sərbəst ədədi C deyirik. Gətirək burada yerinə yazaq. Mənfi B bölü 2A. Böl 2A. Bu da eləyir mənfi 2. 4AC. 4-ü A-ya S-yə vuranda. Mənfi 24. Minus B kvadrat. Böl 4A. Bu da eləyir mənfi 88 böl. Mənfi 8, 11. İndi biz bilirik ki, X oxu, yəni M nöqtəsi X-ın üzərində olur. Mənfi 2. N nöqtəsi də Y-in üzərində olur. Onda bunun təpə nöqtəsi oldu burada. Qrafikin qolları da aşağı olduğu üçün təqribən belə bir şey. Yəni təpə nöqtə harada oldu? İkinci rübdə oldu. İkidir. Yəni bu şəkildir. Gördüyünüz kimi belə həll etdik. Sonra keçək öbürsülərinə. Baxaq bu suala. Deməli, əziz şagirdlər, bu sualda yazıb ki, şagirdlər CB və AC düz xətləri boyunca yönələn mail müstəvilər üzərində kürələrlə təcrübə aparırlar. Deyir, CB və CA düz xətlərinin tənlikləri uyğun olaraq bu olarsa A. İndi baxın, bu CB-nin tənliyi, görürsünüz, 2-4-dən keçir deyənə bu K-sı mənfidir, mənfi 3x plus M-dir. Bu birisi də 1-3-dən keçir, K-sı müsbət Y-də bərabərdir, 2x plus M. İndi burada bir şey var. Özü bizə yazıb ki, C nöqtəsi, bax gördüyünüz bu C nöqtəsi. AB xəttindən 1,8 cm məsafədədirsə, deməli C-dən bu AB-yə qədər, bax, həmin CO 1,8-dir. Deməli, bura 1,8-dirsə, onda deməli bu C nöqtəsi də nədir? C nöqtəsi də 1,8-dir. Onda C nöqtəsi 1,8-dirsə, bunun x-i də 0-dir, çünki y-oxunu kəsdiyi nöqtədə x 0-dir. Başa düşdünüz? Yəni, bu məsafə 1,8-dir, deməli C 1,8-dir ki, bu məsafə 1,8 olub, x də 0. İndi gəlin bu funksiyalarda yerinə yazıq. Burada yerinə yazanda x-i budur, y-i budur da. X-i 0, y-i 1,8. Gətirək burada yerinə yazanda y-in yerinə 1,8 qoyanda, x-i də 0 qoyanda n olur. Eləcə bu versində də yerinə qoyanda, bu versi misalda da y-in yerinə 1,8, x-in yerinə 0 qoyanda m də olur. Deməli, onda bir tənliyimizin biri oldu 2x plus 1,8. Bu versi də oldu mənfi 3x plus 1,8. Bu elə bil ki, oldu AC-nin, bu da oldu BC-nin. İndi bizə yazıb ki, AB məsafədə davam. İndi bir şey deyim sizə. Bu A nöqtəsini tapanda, təbii ki, bu A nöqtəsinin x-i var, x-i hər hansı bir ədəddir, məsələn, x-i k ədədidir, y-i isə 0-dir. Burada da, indi burada, burada da. Sadəcə biri mənfi, biri müsbət olacaq. Burada da k götürməyə, buna l götürək. Yəni, x-ları k-sıdır, bunda l-idir. İndi gəlin yerinə yazaq burada. Məsələn, burada A nöqtəsi AC xəttinin üzərindədirsə, deməli, bu tənliyi AC-nin tənliyini ödəməlidir. Gətirib x-ə k verirəm, y-ə də 0 verirəm. X-ə də k verəndə oldu belə. Onda k oldu burada. 2k mənfi 1,8, mənfi 0,9. Deməli, onda bura oldu mənfi 0,9. Eyni zamanda L 0, yəni X-ə L, Y-ə 0 da gətirib ikinci bu BC tənliyində yerinə qoyanda, Y-in yerinə qoyanda 0, X-in də yerinə L qoyanda 3L plus 1,8, onda L də bərabər mənfi 0,6. Onda A-dan B-ə qədər məsafə, deməli bu koordinat başlanğıcı O nöqtəsidir. Bu A-dan O-ya qədər bu mənfi 0,9-dursa, deməli bu A-O məsafəsi 0,9. Burada 0,6-dursa, deməli burada... Bir dəqiqə, burada mənfi 3, mənfi 3 elidir. Ona görə bu müsbət olur. Müsbət. Onda bu B nöqtəsinə qədər də 0,6.
O'dan B'ye kadar. Onda AB ne kadar oldu? 0,9, 0,6. AB oldu 1,5. Çok daha diyecekti. Burada ordinat oxunu bu nöqtədə kəsən Y bərabər KX plus B'nin grafiki bax bu A və B nöqtələrindən keçən başqa düz xəttin grafikinə paraleldir. Deməli onda bu KX plus B 0,4 nöqtəsindən keçir. Onda KX plus B 0,4 nöqtəsindən keçirsə gətirirəm. Y'ə 4 verirəm. X'ə də 0 verəndə bərabər olur B'yə. Deməli o Y bərabər KX plus 4 oldu. Yəni bu 0,4-dən keçirdi. İndi bu, həmin bu KX plus B başqa bir düz xəttə paraleldir və o düz xəttə bu nöqtələrdən keçir. Elə yazıb da, çünki bu nöqtələrdən keçən düz xəttin qrafikinə paralel. Onda başqa bir düz xətt olsun K1X plus B1. İndi bu həmin başqa bir düz xətt 1, mənfi 3, mənfi 3, 5 nöqtəsindən keçdiyinə görə gətirib yerinə yazsam. Bu X'dir, bu Y'dir. Y'ə mənfi 3, X'ə də 1 verəndə K1 plus B1. Eyni zamanda burada da x, y. Y'ə 5 verəndə, x'ə mənfi 3 verəndə mənfi 3 K1 plus B1. Onda yuxarıdan aşağıya çıxan mənfi 3-dən 5 çıxanda mənfi 8. K1-dən mənfi 3 K1-ə çıxanda 4 K1. K1 də bərabərdir mənfi 2. İndi bu paralel olduğuna görə həmin bu. Bu paraleldir. Bu birisi. Onda deməli bunun da K'sı olacaq. Mənfi 2. Paralel olanda K'lar bərabərdir. Oldu mənfi 2 x plus 4. Və K'sı mənfi 2, B'si də 4'dür. Hasil mənfi 8. Bu. Yəni bu birisi funksiya 0,4 nöqtəsindən keçirdi yerinə qoydum. Başqa bir düz xəttin qrafikinə paraleldirsə, deməli paralel olduğuna görə K'lar bərabərdir və bu nöqtədən keçirsə gətirdim yerinə yazdım. Burada deyir B'nin hansı qiymətdən funksiyası yalnız mənfi. Bax mən sizə izah eləmişdim, demişdim ki X'in istənilən qiymətlərindən söhbət gedəndə diskrimant mənfi olur. Burada da deyir ki yalnız mənfi qiyməti. Yalnız mənfi qiymətlər aralığı deməkdir ki, deməli bu ancaq mənfidir. Ancaq mənfidir, yəni bu X'in elə bil ki bütün qiymətlərində mənfidir. Onda diskrimant kiçik 0 olmalıdır. Səbəb odur. Yəni yalnız mənfi qiymətlər o deməkdir. Yəni burada müsbət qiymət söhbəti yoxdur. Hamısı mənfidir. Yəni bütün qiymətlərdən söhbət gedir. Deməli diskriminant kiçik 0. Bunda diskriminantı necə tapıb? B kvadrat, yəni x-in əmsalının kvadratı minus 4 A'sı. Belə. O da B kvadrat minus 8 B. Vyet üstuna görə B1 bərabərdir. 10, B2 bərabərdir. Mənfi 2. Onda B minus 10, B plus 2, interval çəkəndə mənfi 2 ilə 10, onda olacaq mənfi 2 ilə 10. Burada. Deməli, nə edəcəyik? Hər şey verib də. Birinci funksiya üçün fx bərabərdir. Birinci funksiyamız hansı olacaq? Bax burada yazıq. Fx bərabərdir. Özünüz görürsünüz ki, birinci funksiyada bu a mavidir də, deyəsən bu 2-dir. A 2-dir. 2x kvadrat plus. B-si nədir? Qırmızı B-dir. 4x. C-si də nədir? Yaşıldır. Bu da 8-dən 6-nın arasında da ona 7 verir. 6-nın 8-dən 7. Burada isə ikincidə isə İkincidə GX-da. Bu GX-da artıq. GX-da isə mavi yenə də 2-dir. A-sı 2-dir. GX kvadrat. B-si qırmızı da 8-dir. 8X. C-si də yaşıldı. 8-dən arasında 9. İndi təpə nöqtəsi. Deməli təpə nöqtə nədir? M-ndir də. M-ni tapırsınız. Birinci funksiyası üçün M nədir? Mənfi B bölü 2A. Mənfi 4 bölü 2 açıcın 4, mənfi 1. İkincidə n-i nədir? Bəs 4 A-sı, 4 üçün 8, 7-dən 56, minus B kvadrat, böl 4-a, 40 bölü 8, 5. Deməli, bunun təpə nöqtələri mənfi 1-in 5-a oldu. İkinci, indi bunun təpə nöqtələri varsa, yerləşdirilir bir də tapa bilərəndə. M mənfi 1-dir, M x oxu üzərində qeyd olunurdu, N y oxu üzərində, mənfi 1, N-də 5-də. Bu, onda neçənci rüb oldu? Bu, ikinci rüb oldu. İkinci rüb. Bu birisinin M-i nədir? Bu birisinin M-i mənfi B bölü 2A. Mənfi 8 bölü 2-2-nin 4-ü oldu. Mənfi 2. N-i də oldu. 4 A-sı. 4 üçün 72. Minus B kvadrat. Böl 4 A. 1.
12'den 4 çekebilir. Bu da oldu. M'i mənfi 2. N'i 1. Bu da grafik çekəndə M mənfi 2'dirsə M x oxu üzərində qeyd olunur. M y oxu üzərində. X oxu üzərində x'in mənfi 2. Y'i də 1'dirsə burada. Bir dəqiqə. M'i mənfi 2, y'i 1. Nəsə təsəf tapmadım ki, mən burada. M. Hə, burada diqqətli olaq. Burada bir dənə səhvim var mənim. Burada misala baxmıram heç. Burada mənfi ax kvadrat minus c var. Fikir verin, onda bu belə olacaq. Deməli, mənfi ax kvadrat. Burada gx'in a'sı mənfi 2'dir. Mənfi 2'dir. Onda mənfi 2. Çünki qabaqda mənfi var misalda. Plus bx. B'si 8'dir. 8x. 8x. Ama o birisi 9, minus 9. Onda bunun M'in N'in tapanda diqqətli olmaq lazımdır. Orada çalışmayaq. M ne olacaq? M olacaq. Mənfi B böl 2A. 2. N'de olacaq 4AC. 72. Minus B kvadrat böl 4A. Mənfi 1. Elə bir 2 mənfi 1. Onda grafik olacaq. X'i üzərində M buradadır. 2. N də buradadır. Mənfi 1. Burada artıq 4-cü rübdə oldu. Nə tək nə də cüt? X tək funksiyadır. X təkdir, modul cütdür. Təki cütə vuranda tək eləyir. X kvadrat cütdür. X kvadrat cütdür. Bir də sərbəst həddə cütdür. Ama D variantı. Cavab olacaq D variantı. Niyə görə cavab D variantı? Çünki burada kökün altıdır. Kökün altında olanda o nə tək olur, nə cüt olur. Vəssalam. Vəssalam. Hamısını dedik. Əziz şagirdlər, deməli 15-in izahını verdim. İndi digər 38 dənədir bu. O digər izahlarda inşallah növbəti videoda verəcəm. Bu cür videoların ardın gəlməsi üçün, yəni buraxışa düşmüş suallar istəyirsinizsə, kanala abunə olub yazmağı unutmayın. Eyni zamanda dərslərimizə, yəni hər gün sınav işləmə sinav qrupumuza qoşula bilərsiniz, dərs qruplarımıza da qoşula bilərsiniz dərslər işləmək üçün. Belə, oldu, sağ olun, uğurlar hər birinizin.